bir səhv qoşdum ya. Gəlirsən keyfiyyət namaz qılandan sonra oturmalısan orada, yoxsa çəkilib qıraqda da otura bilərsən yeri tutmaq şərtilə. Yox, elə eləmə. Yeri tutma. Əgər qıraqda oturursansa artıq o yer sənin deyil. Yox, olmaz bir şey eləmək ki, nəsə qoyum ora, qutqal, telefon, bu mənim yerimdir, belə olmaz. Dəstəmaza da geçsən, tapşırmalısan. Dəstəmaza da geçsən, çalış eləmə. Bəs eylənirsə tutalım, yəni qoyulursan, nəsən, gələn adam onu götürüb otura bilər orada, yoxsa o da... Əslində yoxdur da, elə ədəb yoxdur. Bildim, yəni gəldirsə bir adam, deyir ki, o telefonlar düzülübdür, götürüb orada otura bilər, yoxsa oturmağa düzülübdür. O deyə bilmərəm. Amma ki, o insan etdiyi düz deyil. Yox, düz deyil, o bilir inşallah. Prosta yəni o götürüb, yəni ona görə o məsələyir. Oturmasın, hər bir halda oturmasın. Oturma. Gəl, qoy qalsın. Qoy qalsın, gəl. Amma başa salmaq lazımdır. Götürsən, sonra ardı məlumdur. Onda mübahisə. O yalnız məclisə aiddir. Məclisə aiddir ki, sünnədə. Tutaq ki, mən burada oturmuşamsa, mən hər hansı bir səbəbə görə məclisi tərk edirəmsə, bu mənim haqqımdır. Mən gələndə burada oturmalıyam. Məscidə aiddir. Bu məscidə aiddir, bu məclisə aiddir. Mən gəlib öz yerimdə oturmağa haqqım var. Amma bu məscidə aiddir. İxlasla.com saytı tərəfindən təqdim olundu.